Salam əziz abituriyentlər, EFC Akademi olaraq tarix dərslərini davam edirik. Bugünkü mövzumuz Ərəb dövləti olacaq. Elə isə vaxt itirmədən mövzunun izahına keçək. Əvvəlki dərslərdə qeyd eləmişdik ki, hansısa bir dövləti öyrəniriksə, o dövlətin ərazisini, yəni yerləşdiyi coğrafiyanı xəritədə mütləq tapmaq lazımdır. Ərəb dövləti də məhz Ərəbistan yarımadası ərazisində, baxın gördüyümüz bu işarələrin hissədə, Ərəbistan yarımadası ərazisində meydana gəlmişdir. Yarmada deyəndə, üç tərəfi su ilə əhatə olunan quru sahəsi nəzərdə tutulur. Fikir verin, Ərəbistan yarımadasının da üç tərəfi də su ilə əhatə olunur. Və əvvəlcə diqqət yetirək bölgənin coğrafiyasına. Görək, bölgənin iqlimi və coğrafi xüsusiyyətləri necədir. Ərəbistan deyəndə ilk növbədə ağlımıza nə gəlir? Hamının ağlına yəqin ki, isti bir ölkə nəzərdə tutdu. Həqiqətən də Ərəbistan ərazisi çox isti bir iqlimə sahibdir. Və ərazisi səhralardan, yarım səhralardan və quru çöllərdən ibarətdir. Ümumilikdə götürdükdə isə yarımadanı, iqlim baxımından yarımadanın şimalı və cənubu arasında müəyyən fərqlər var. Şimal deyəndə həmişə yuxarısı nəzərdə tutulur, cənub deyəndə aşağısı. Yarımadanın şimalı və cənubu arasında iqlim baxımından müəyyən fərqlər var. Düzdür, hamısı istidir. Amma müəyyən baxımından şimal və cənub arasında da fərqlər var. Cənubda yağıntılar bölgəyə daha çox düşür. Cənuba, o cümlədən yarımadanın şərq və qərb hissələrinə yağıntılar daha çox düşür. Lakin yarımadanın mərkəzinə, o cümlədən şimalına yağıntılar daha az düşür. Daha az düşürdü. Keçək əhalinin məşğuliyyətinə. Görək, əhali nə ilə məşğul idi? Bu dövrdə ərəblər, yarımadanın cənubunda məskunlaşan ərəblər əsasən əkinçiliklə məşğul idi. Bayaq nə dedim, yarımadanın cənubuna yağıntılar daha çox düşürdü. Demək, yağıntı düşürsə, məntiqi nəticə bu çıxır ki, demək, əhali nə ilə məşğul olacaq? Əkinçiliklə. Demək, yarımadanın cənubunda məskunlaşan əhali əsasən əkinçiliklə məşğul idi. Eyni zamanda sənətkarlıqla. Yarımadanın şimalında və eyni zamanda mərkəz hissəsində məskunlaşan əhali isə əsasən köçəriliklə məşğul idi. Həmin o köçəri ərəblərə bədəvilər deyirdilər, bədəvilər. Və köçəri ərəblər üçün dəvə çox önəmli idi. Və dəvədən bir sıra vasitələr üçün istifadə edirdilər. Dəvə bir dəfəyə 60 litr su içirdi, 19 gün heç bir qida və yaxud su qəbul etmədən yolunu davam edə bilirdi, üzərinə 200 kg yük götürə bilirdi və 57 dərəcə istiyə dözürdü. Hətta ərəb bədəviləri səhranın bu istisində, yəni çox isti, səhra çox isti olanda dəvəni qaldırırdılar və dəvənin kölgəsində oturub istirahət edirdilər. Və bu baxımından dəvə ərəblər üçün çox önəmli idi. Və sadaladığım bu xüsusiyyətlərə görə dəvəyə səhra gəmisi deyirdilər. Məhz dəvə ərəb təsərrüfatında çox üstün yer tuturdu və öndə idi. Demək, yarımadanın orta və şimal hissəsində əsasən bədəvilər məskunlaşmışdı. Onlar da köçəri maldarlıqla, dəvəçiliklə məşğul idi. Bu dövrdə Ərəbistan yarımadasında Məkkə, Mədinə, Taif bu şəhərlər əsasən üstünlük təşkil edən ticarət şəhərləri hesab olunurdu. Məkkə xüsusən də mühüm ticarət mərkəzi idi. Keçək əhalinin dini inancılarına görə bu dövrdə İslama qədərki ərəblər nəyə inanırdı? İslama qədərki ərəblər arasında bütpərəstlik çox geniş yayılmışdı. Lakin bütpərəstliklə yanaşı zərdüştlük, yahudilik, xristianlıq, digər dinlərdən olan icmalar da Ərəbistan yarımadasında yaşayırdı. Və bütpərəstliyin əsas mərkəzi Məkkə şəhəri idi. Məkkədə 360 büt var idi. Təsəvvür edirsiniz, 360 büt var idi. Hər gündə bir bütün ad gününü keçirirdilər. Və kənardan ərəb qəbilələri gəlirdi Məkkəyə və bu bütün ad gününü keçirirdi və bunun üçün bütün şərəfinə Məkkədə qurbanlar kəsilirdi və Məkkədə qurbanlar kəsilirdi. Və bölgəyə çoxlu sayda ərəb qəbilələri gəldiyindən Məkkə həm də ticarət baxımından mühüm əhəmiyyət kəsb edirdi. Məhz Məkkə əyanları bu mərasimlər zamanı, eyni zamanda ticarət zamanı çoxlu varlanmışdı. Xeyli sayda varlanmışdılar və sərvətləri artıq həddən artıq çox idi. Məhz belə bir vəziyyətdə bölgədə İslam dini meydana gəldi. Artıq onu qeyd edim ki, ərəblər İslamdan əvvəlki dövrə cahiliyyə dövrü deyirlər. Baxın, bayaq sadaladığım o bütpərəstliyin olması, eyni zamanda qız övladlarının öldürülməsi, çiğ heyvan ətinin yiyilməsi, natəmiz, ərəblərin natəmiz olması, bütün bunlar İslama qədərki dövr üçün xarakteri xüsusiyyət idi və buna ərəblər cahiliyyə dövrü deyirlər. Və İslam dini meydana gələn, İslam dini özü 610-cu ildə meydana gəlir və İslamı Məhəmməd Peyğəmbər
Məhəmməd peyğəmbər tərəfindən bu din yaradılır. Məhəmməd peyğəmbər özü 570-ci ildə anadan olub. Uşaq yaşlarında valideynlərin hər ikisini itirir və əmisinin himayəsində yaşayır və ümumiyyətlə İslam dini yaranmamışdan əvvəl Məhəmməd peyğəmbər ərəblər arasında nüfuz sahiblərindən idi. Yəni çox düzgün bir insan idi. Hətta ərəblər Məhəmmədə əmin deyirdilər. Əmin deyirdilər. Və biz sonrakı dövrdə Azərbaycan Xalq Cümhuriyyətinin yaradıcılarından olan Məhəmməd Əmin Rəsulzadənin adını çəkəndə baxın Məhəmməd Əmin. Əmin sözü həmin bu peyğəmbərin ləqəblərindən biri idi. Məhəmməd Əmin Rəsulzadə də həmin o Əmin sözünü götürəcək özünə ləqəb olaraq və Əmin peyğəmbərin ləqəblərindən biri idi və həmin o ərəb icması arasında peyğəmbərin nüfuzu böyük idi. Yəni Əl-İslamdan əvvəl Məhəmmədin nüfuzu böyük idi və ona Əmin deyirdilər və ona inanırdılar. Və bir peyğəmbər 40 yaşındaykən Hira mağarasında ona Cəbrail mələyi tərəfindən vəhy olunur və əvvəlcə peyğəmbər qorxur və qorxsa da sonrakı dövrdə vəhylər davam edəndən sonra artıq peyğəmbərliyi, peyğəmbər olduğunu anlayır və yeni dini insanlar arasında yaymağa başlayır. 610-cu ildə artıq İslam dini yaranır və 3 il sonra peyğəmbər artıq bu dinin açıq şəkildə təbliğinə başlayır. Və artıq təsəvvür edin Məkkədə yeni bir din yaranır. Və bu din Peyğəmbər tərəfindən yaradılır və Peyğəmbər deyir ki, bütlərə inanmayın. İndiyə qədər bütlərə inanan və bu bütlərin ad günü mərasimlərindən və digər mərasimlərdən xeyli sayda qazanc əldə edən Məkkə əyanları buna dərhal etiraz edir və Peyğəmbərə qarşı çıxır, çünki onlar bu bütlərin ad günündən və digər mərasimlərdən xeyli şəkildə pul qazanırdılar və öz nüfuz, belə deyək, zəngin olurdular və Peyğəmbər gəlir və bütlərə inanın olmadığını, tək Allaha inanın zəruri olduğunu bildirir. Məhz belə olanda Məkkə əyanları Peyğəmbərə qarşı çıxır. Hətta Peyğəmbəri öldürmək istəyirlər və belə olanda Peyğəmbər Məkkədən Mədinə şəhərinə hicrət edir, yəni köç edir. Və bu köç 622-ci ildə baş verir. 622-ci ildə Məhəmməd Peyğəmbər Məkkədən Mədinəyə köçür. Qeyd edim ki, bu dövrdə əvvəlcə Mədinə şəhərinin adı Yəsrib şəhəri idi. Peyğəmbər Mədinəyə köçəndən sonra Yəsrib şəhəri Mədinə şəhəri adlanmağa başlandı. Yəni Yəsribin adı Mədinə oldu. Mədinə şəhəri Peyğəmbər şəhəri deməkdir. Hətta mədəniyyət sözü də bu Mədinə şəhərinin adından gəlir. Peyğəmbər Mədinəyə gəlir öz müsəlman icması ilə. Çünki Məkkədə dedi ki, onu qəbul eləmirlər, onu şair, dəli və digər adlarla adlandırırlar. Hətta bununla bağlı Quran-ı Kərimdə də keçəcək. Və Mədinəyə gəlir Peyğəmbər və Peyğəmbər Mədinəyə gələndə Mədinədə Peyğəmbər məscidi qurulur. Və müsəlman icması Mədinədə məskunlaşır. Və indi diqqət yetirir nəyə? Demək 622-ci ildə Peyğəmbər hicrət elədi, gəldi Mədinə şəhərinə. Onu qeyd edim ki, hicr, mühacir, bunlar eyni kökdən gəlir. Mühacir, hicr sözünün fleksiyə uğraması zamanı yaranan sözdür. Yəni, mühacirət edən, hicr edənə, hicrət edənə mühacir deyilir. Sonrakı dövrdə bu söz də bizim üçün lazım olacaq. Yeni dövr keçəndə, mühacirət sözünü keçəndə. Məhz bu hicr sözü ilə birbaşa əlaqəli söz olduğunu yadınızda saxlayın. Məkkədə Mədinəyə köçür. İndi bu zaman Məkkədə bütpərəstlər mövcuduydu, Mədinədə isə müsəlmanlar mövcuduydu. Məkkə bütpərəstləri ilə Mədinə müsəlmanları arasında bir sıra döyüşlər olur. Yəni Məkkəlilər öz ordularını yığır, Mədinəyə müsəlman icması üzərində hücuma keçir. Tərəflər arasında bir sıra döyüşlər olur. Bu döyüşlərdən ən mühümü 624-cü ildə olan döyüşdür. 624-cü ildə Bədr döyüşü olur. Bədr döyüşündə Peyğəmbərin ordusu məhz Məkkəlilərə qələbə qazanır, bütpərəstlərə qələbə qazanır və 624-cü Bədr döyüşü Mədinəlilərin qələbəsi ilə başa çatır. Və Peyğəmbər artıq ordusunu gücləndirdikdən sonra Məkkə üzərinə hücuma keçirilir və Məkkə müqavimətsiz tutulur. 630-cu ildə Məkkə müqavimətsiz tutulur və Məkkə tutulandan sonra Məkkədəki həmin o qəbilələr İslamı qəbul edir. Eyni zamanda Məkkə bütün bütlərdən təmizlənir. O bütün o 360 büt və digərləri hamısı sındırılır. Və bir dənə Kəbə saxlanılır və Kəbənin də saxlanılması ilə bağlı Quran-ı Kərimdə ayə var. İbrahimin məqamı olduğuna görə, onun vaxtı ilə İbrahim və İsmail peyğəmbər birgə tikdiyinə görə o saxlanılır. Ondan başqa bütün bütlər təmizlənir və Məkkə şəhəri belə deyək ki, Allah şəhəri olur. Yəni bir növ bütlərdən təmizlənir. Və Peyğəmbər Məkkəyə daxil olandan sonra 630-cu ildə digər ərəb qəbilələri də İslamı qəbul edir. İslamı qəbul edən ərəb qəbilələri Peyğəmbərin ətrafında birləşir.
və 630-cu ildə Ərəb dövləti yaranır. Baxın, dövlət bu cür yarandı. 610-da İslam dini, İslam dini gəldi, bu bütpərəst, cahiliyyə dövrünü yaşayan qəbilələri birləşdirdi. 630-cu ildə Ərəb dövləti yarandı. Bu dövlətin yaranması. Və bura qədərki məsələləri bilməliyik. Peyğəmbərin dövründə Quran haqqında da bir neçə məlumat verim. Quran Peyğəmbərə 23 il ərzində Cəbrail mələk tərəfindən vəhy olunur. Onu qeyd edim ki, Peyğəmbərin dövründə yazıya alınır. Quran sonrakı dövrlərdə yazıya alacaq, xəlifələr dövründə. Və Peyğəmbərin səhabələri bunu yadında əzbər şəkildə saxlayırdı. Və Peyğəmbərdən sonra o səhabələrin yadında əzbər formada qalmış həmin o belə deyək, ayələr sonradan yazıya köçürülməyə başlayır. Və yazıya köçürülməyə başlayır. Quran özü 114 surədən ibarətdir, 6236 ayədən ibarətdir. Və sonrakı dövrdə bu Quran əsasından müsəlman hüquqşünasları şəriət qanunları çıxaracaq və uzun müddət Azərbaycan, o cümlədən İslam ölkələri həmin o Quran əsasında tərtib olunan şəriət qanunlarından idarə olunacaqdır. Və 630-cu ildə Ərəb dövləti yarandı. Məhəmməd Peyğəmbər bu dövləti yaratdı. Peyğəmbər özü 630-dan 632-ci ilə qədər 2 il dövləti idarə edir. Və Peyğəmbərin dövründə Peyğəmbərdən sonra hakimiyyətə gəlmək üçün oğul övladı yox idi. Çünki Peyğəmbərin sağlığında ikən oğlu vəfat eləmişdi və ona görə Peyğəmbər 632-ci ildə vəfat eləyəndən sonra və dövləti ardıcı olaraq xəlifələr idarə edir. Və buna xəlifələr dövrü də deyirik. Peyğəmbər özü ciyərinə su yığılmasından vəfat eləyir və Peyğəmbərin vəfatından sonra mən istirahat onu qeyd edeyim. Ardıcı olaraq 4 xəlifə idarə edir dövləti. Demək, 630-da dövlət yaranır, 632-ci ilə qədər Məhəmməd Peyğəmbər idarə edir. ildən 661-ci ilə qədər 4 xəlifə idarə edir. 4 xəlifə. Bu hansı xəlifələr idi? Bunların adlarına diqqət yetirək. Birinci xəlifəmiz Əbu Bəkir. Əbu Bəkir 632-634. Bu illər aralığında xilafəti idarə elədi, Ərəb dövlətini idarə elədi. Hələ xilafət deyil, hələ Ərəb dövlətidir. Sonra Ömər 634-644. Sonra Osman idarə edəcək, xəlif Osman. 644-656. Daha sonra xəlifə Əli idarə edəcək. 656-661. Demək, Peyğəmbərin vəfatından sonra ardıcı 4 xəlifə. Əbu Bəkir, Ömər, Osman, Əli. Baxın, bu xəlifələr 632-ci ildən 661-ci ilə qədər Ərəb xilafətini idarə edir, Ərəb dövlətini idarə edir, dövləti idarə edir. Bu xəlifələr necə seçilirdi? Ümumiyyətlə, bu 4 xəlifənin 4-ü də Peyğəmbərin yaxın silahdaşlarından idi, İslamı ilk qəbul edənlərdən idi. Və bu xəlifələr ilk dövrdəki olan bu 4 xəlifə səs vermə nəticəsində seçki üsulu ilə seçilirdi. Və bunlara raşidi xəlifələr, düzgün yola gedən, ədalətli, insaflı xəlifələr deyirdilər. Görək, bu 4 ümumiyyətlə biz yəni məktəb dərsliyində hər bir xəlifə haqqında ayrıca məlumat veririk. Ümumilikdə bu xəlifələr dövrü necə idarə olunub, belə məlumat veririk. O baxımından mən bir-bir, hər biri haqqında məlumat verməyəcəm, ümumi baxımından yanaşacağım. Ərəb bu xəlifələri dövründə, yəni ilk xəlifələr dövründə Ərəblər qonşu ərazilərin işğalına başlayır. Əvvəlcə qonşu ərazilərin işğalı dedikdə Sasani və Bizans əraziləri nəzərdə tutulur. Mən istəyirəm xəritədə həmin əraziləri göstərim. Baxın, ilk xəlifələr dövründə əvvəlcə Ərəbistan yarımadası tamamilə özünə tabi edilir Ərəblərə, yəni bu ilk xəlifələr əvvəlcə Ərəbistan yarımadasını tam şəkildə özünə tabi edirlər. Bundan sonra Sasanilər ərazisinə, yəni İran bölgəsinə hücum edirlər və bir tərəfdən də Bizansa qarşı müharibəyə başlayırlar. Əvvəlcə diqqət yetirək, ilk xəlifələr dövründə Sasanilərin olan münasibətlərə diqqət yetirək. Bununla bağlı Azərbaycan tarixində qeyd eləmişəm, Azərbaycan Ərəb xilafətinin tərkibində belə bir video izahı var.
baxmayanlar bu videoya baxa bilər. Və ilk xəlifələr dövründə Sasanilər ərazisində hücuma başlanılır. Və 633-651 Sasanilər ərazisi ərəblər tərəfindən işğal olunur və 651-ci ildə Sasani dövlətinin varlığına son qoyulur. Eyni zamanda ərəblər həmin bu ilk xəlifələr dövründə Azərbaycan ərazisində də hücuma keçirlər. Azərbaycan ərazisi, yadınızdadırsa qeyd eləmişdim, Vazruz, Cərmidan döyüşləri, daha sonra Azərbaycanın şimalına hücum edirlər. Yəni bu döyüşlər ilk xəlifələr dövründə baş verir. İlk xəlifələr dövründə eyni zamanda baxın, İran ərazisini tuturlar və eyni zamanda Azərbaycan ərazisində, yaxın bu bölgəni də Azərbaycan ərazisində tuturlar və ilk xəlifələr dövründə şimaldan, Dərbənddən keçirlər, Xəzərlərlə müharibə aparırlar. 643 birinci Bələncər, 653 ikinci Bələncər. Baxın, bu döyüşlər də məhz ilk xəlifələr dövründə baş vermişdir. Bu, ilk xəlifələr dövründə Sasanilərlə olan münasibətləri idi. İlk xəlifələr dövründə Bizansla da müharibələr aparılır, Misir tutulur. Baxın, bir qoşun bu istiqamətdə ilərləyir, bir qoşun da bu istiqamətdə ilərləyir. Deməli, ilk xəlifələr Misiri tutur və Afrikanın şimal bölgəsi, yəni Şimal Afrikanın bir hissəsi, baxın, göstərilən bu sarıda olan hissələr, bunlar ilk xəlifələr dövründə ələ keçirilir. Bu, ilk xəlifələr dövründə baş verən hadisələr idi. Yəni, bir də qeyd edeyim, ilk xəlifələr dövründə əvvəlcə bütün Ərəbistan yarımadasını özünə tabe elədi, daha sonra Sasanilər ərazisində hücum elədilər, Sasanilər süqut uğradı, Azərbaycana hücum elədilər və Xəzərlərlə müharibə apardılar. Daha sonra bir hissəsi də, yəni qoşunlara qoşulmanın bir hissəsi isə Misir və Afrikanın şimalında bir sıra ərazilər ələ keçirdi. Bu, ilk xəlifələr dövründə aparılan işğalçı müharibələrdir. İki xəlifələrdən sonra, sonuncu xəlifə yazımızda bayaq yazmışdım, xəlifə Əli'dir. Xəlifə Əli, sonuncu xəlifə xəlifə Əli idi. Xəlifə Əli 661-ci ildə səhər sübh namazına gedən vaxtı məsciddə qılınc yarası, yəni məsciddə namaz qılan zaman elə səcdə vəziyyətində ikən qılınc yarası alır və bu əməbirlər tərəfindən törədilmişdir və Həzrət Əlinin hakimiyyətinə son qoyulur. Və Xəlifə Əlinin hakimiyyətinə son qoyulur və bundan sonra Ərəb tarixində Əməvilər sülaləsi başlayır. Əməvilər sülaləsi 661-dən 750-ci ilə qədər dövləti Əməvilər. Əməvilər sülaləsi idarə edir. Fikir verin, indiyə qədər heç bir sülalənin adını çəkmirdik. Əvvəlcə Məhəmməd Peyğəmbər, sonra 4 xəlifənin adını qeyd elədik. Məhz sülalələrin hakimiyyətə gəlməsi sırf Əməvilərlə bağlıdır. İlk sülalə idi. 661-750-ci, yəni bu aralıqda Ərəb dövlətini Əməvilər idarə edir. Görək Əməvilər dövründə idarə sistemi necə idi? Ümumiyyətlə Əməvilər necə idarə edirdi və hansı ərazilərə ələ keçirirlər? Əməvilər dövründə xilafətin mərkəzi Dəməşq şəhərinə köçürülür. Dəməşq indiki Suriya ərazisi, yəni paytaxtı, xilafətin paytaxtı Dəməşqə köçürülür. Eyni zamanda belə deyək, Əməvilərin hakimiyyəti dövründə bir sıra uğurlu işğalçı müharibələr aparılır. Və Xəlifə Muaviyyə Əməvilər sülaləsinin, yəni belə deyək ki, hakimiyyətə gələndə ilk xəlifə idi. Xəlifə Muaviyyəni İslam dünyasında pis bir xəlifə kimi tanıyırlar, amma ümumilikdə götürdükdə Xəlifə Muaviyyə hərbi yürüşlər baxımından Ərəbin 5 böyük duhasından biri hesab olunur. Və Xəlifə Muaviyyənin dövründə Ərəb qoşunları geniş işğalçı müharibələr aparırlar. Və Afrikanın şimal hissəsinin işğalını başa çatdırırlar və Ərəblər üzü İspaniya istiqamətində ilərləyirlər. Mən istəyirəm həmin dövrün xəritəsini göstərim, daha yaxşı görək. Baxın, artıq Afrikanın şimalı, işğalını başa çatırlar Əməvilər dövründə. İlk xəlifələr dövründə müəyyən hissəsi tutulmuşdu. Əməvilər dövründə Afrikanın şimalının şimal hissəsi, yəni ümumiyyətlə Afrikanın şimalının işğalını başa çatırlar. Və Əməvilər dövründə İspaniyaya hücuma keçirlər. Baxın, İspaniya buradadır. Deməli, Afrikanın şimalını tutdular. Baxın, bu istiqaməti ilərlədilər, tutdular. Buradan keçirlər İspaniyaya. Yəni, bura Pirenei yarımadasıdır. Pirenei yarımadasına keçirlər. Bu necə olur? Baxın, fikir verin, burada bir boğaz var, su hissəsi var. Bu su hissəsinə boğaz deyilir, yəni iki burunu bir-birindən ayırır, dar bir boğazdır. Və buna, bu boğaza Cəbəl-ü Tariq boğazı deyirlər. Niyə Cəbəl-ü Tariq deyirlər? Əməvilər dedi ki, Afrikanın şimalının bir hissəsini tutdular, gəldilər, çıxdılar Mərakeşə.
Mərakeşdə Cəbəl Tariqin başçılığı ilə ərəblər məskənlərə oturur, keçir Pirinei yarımadasına, İspaniya yarımadasına və bu zaman Cəbəl Tariq İspaniya yarımadasına keçəndən sonra əmr edir ki, bütün gəmiləri yandırır. Və bütün gəmilər yandırılır və çünki niyə belə edir? Çünki ərəblər geri qayıtmağın mümkünsüz olduğunu anlasınlar. Ancaq döyüşmək lazımdır. Yəni geriyə yolumuz yoxdur. Ya döyüşəcəyik, qələbə qazanacaq, ya da öləcəyik. Və keçirlər Cəbəl Tariqin başçılığı ilə İspaniyaya və burada Vestagotlar var idi. Vestagotları məğlubiyyətə uğradılar və Pirinei yarımadasını 711-ci ildə öz Əməvillər öz nəzarət altına alır. Məhz bu şücaətinə görə, bu qələbəsinə görə bu boğaza Cəbəl Tariq boğazı adını vermişdilər. Məhz bugünkü dövrdə Cəbəl Tariq boğazı adlanmasının səbəbi o Cəbəl Tariqin başçılığı altında Ərəb qoşununu keçib İspaniyada həmin o işğalları aparması ilə bağlı idi. Ərəblər indi İspaniyada tutdu Əməvillər dövründə. Baxaq, dedik, gəldi, Afrikanın şimalından keçdilər, Cəbəl Tariq boğazını tutdular. İndi baxaq görək, bundan sonra irəlilədilər, yoxsa irəlilədilər? Əlbəttə ki, irəlilədilər. Baxın, irəlilədilər. Qonşu Frank dövləti idi. Bu dövrdə bu hissədə Fransa ərazisində Franklar var idi. Franklar mövcudu. Ərəblərin Avropa istiqamətində irəliləməsinin qarşısında Franklar kəsdi. 732-ci ildə tərəflər arasında Poitiyə döyüşü olur. Bu dövrdə Frank dövlətində, Frank mövzusunda bu məsələləri qeyd edəcəm. Frank dövlətində idarəçilikdə Karl Martelin rolu böyük idi. Düzdür, Karl Martel hökmdar deyildi, idarə sistemində mühüm olan şəxsiyyətlərdən idi. Məhz Karl Martelin qüvvələri Əməvilərin qoşunlarını dayandırmağı bacarır. Necə dayandırır? 732-ci Poitiyə döyüşündən əvvəl Karl Martel hərbi silahı keçirir. Karl Martel bilirdi ki, ərəblər belə deyək ki, süvari dəstələrin, gündüz süvari dəstələrin köməklə qələbə qazanır. Və Karl Martel öz ordusunu Ərəb ordusu kimi qurur və İspaniyadan Fransa istiqamətində, Franklar istiqamətində irəliləyən Ərəb ordusunun qarşısını kəsir. 732-ci ildə Poitiyə döyüşündə məhz Franklar Ərəblərə qələbə qazanır və bu qələbə artıq Əməvi qoşununun İspaniyadan digər istiqamətə irəliləməsinin qarşısını alır. Əslində bu qələbədə, yəni 732-ci ildə Poitiyə döyüşündə əgər Ərəblər qələbə qazansaydı, bugünkü dövrdə bütün Avropanın biz müsəlman olduğunu görəcəkdik. Bütün Avropanın müsəlman olduğunu görəcəyik. Yəni 732-ci ildə döyüş olur, Poitiyə döyüşü və Franklar ərəbləri məğlub edir və ərəblərin Avropa istiqamətində irəliləməsinin qarşısını alır. Əməvilər dövründə 705-ci ildə Albaniya dövlətinin varlığına son qoyulur. 705-də Albaniya dövləti süquta uğradılır. Əməvilər dövründə aparılan işğallar zamanı Ərəb dövlətinin ərazisi həddən artıq böyüyür. Ərəb dövlətinin ərazisi Atlantik okeandan düz Hindistana qədər, yaxın bu istiqamətdə Hindistana və digər ərazilərə qədər çox böyük bir ərazini əhatə edir və bax, bu istiqamətdə Atlantik okeandan düz Hindistana qədər böyük bir ərazini, yaxın bu ərazələri əhatə edir Əməvilərin dövründə. Məhz bu qələbələrdən sonra biz Ərəb dövlətinin Ərəb xilafətinə çevrildiyini görürük. Baxın, xilafət anlayışı daha böyük anlayışdır. Dövlətdən daha böyük anlayışdır və bu Əməvilərin apardığı bu müharibələr zamanı ölkə ərazisi o qədər böyüyür ki, məhz bu böyümə zamanı artıq Ərəb xilafəti anlayışı meydana gəlir. Bölgəni biz bundan sonra Ərəb xilafəti adlandırırıq. Məhz Əməvilər dedi 750-ci ilə qədər hakimiyyətdə olurlar. 750-ci ildə Əməvilərə qarşı üsyan qalxır. Bu üsyanı Peyğəmbərin əmisi Abbasın nəslindən gələnlər, yəni Abbasilər qaldırmışdı. Ümumiyyətlə Əbu Müslim bu üsyana rəhbərlik edirdi. Əbu Müslim üsyanı Əməvilərin hakimiyyətdən kənarlaşdırılması və Abbasilərin hakimiyyətə gəlməsi ilə nəticələnir. Hətta bu dövr Ərəb mənbələri yazır ki, Abbasilər xalq arasında Əməvilərə qarşı geniş təbliğat aparır və İslamın mühüm şəxsiyyətlərinə qarşı olan qətillərdə Əməviləri günahlandırırdılar və hətta Abbasilər hakimiyyətə gələndə Əməvilərə qarşı o qədər böyük nifrət var idi ki, Əməvilər sülaləsinin vəfat etmiş üzvlərini qəbirdən çıxardırlar, əvvəlcə sümüklərini döyürlər, sonra da yandırırlar. Yəni bu haqda bu cür mənbələrdə məlumatlar keçir
və 750-ci ildə Abbasilər sülaləsi hakimiyyətə gəlir. Yəni Əməvilərin üzvlərinin hakimiyyətinə son qoyulur və 750-ci ildə Abbasilər sülaləsi hakimiyyətə gəlir. Qeyd etdiyim kimi, Abbasilər hakimiyyətə gələndə bütün Əməvi sülaləsinin üzvlərini qılıncdan keçirir, hətta ölülərini də təhqir edir. Bir dənə Əməvilər sülaləsinin bir üzvü Əbdürrəhman qaçır Kordovaya və burada 756-cı ildə Kordoba əmirliyini yaradır. Məhz Kordoba əmirliyi də Ərəb xilafətindən ayrılan ilk ərazi olur. Bir də qeyd edelim, 750-ci ildə Abbasilər hakimiyyətə gəlir. Abbasilərin hakimiyyəti dövründə Əməvilərin bütün üzvləri qılıncdan keçirilir. Bir üzvü Əbdürrəhman Kordobaya qaçır və 756-cı ildə məhz burada İspaniyada Kordoba əmirliyini qurur. Keçək görək, Abbasilər dövrü ölkə necə idarə olunurdu? Ümumiyyətlə, Abbasilər dövründə vəziyyət necə idi? Abbasilər dövründə 750-ci ildə hakimiyyətə gəlir. Ən mühüm hadisələrdən biri Abbasilər dövründə Talas döyüşüdür. Talas döyüşü 751-ci ildə oldu. 751-ci ildə, baxın, Ərəblər üzü şərq istiqamətində irəliləyirdilər. Burada da bir Çin dövləti var idi, Çin. Və Çinlilər öz qoşunlarını Ərəblərə qarşı çıxarır bu Talas çayı sahilinə. Talas çayı sahilində Çin ilə Ərəblər arasında 751-ci ildə döyüş olur. Və bu döyüşdə Ərəblər qələbə qazanır. Lakin Ərəblər üzü Çin istiqamətində irəliləmir. Elə o çayın sahilindəcə dayanırlar. Yaxın, ona görə bu döyüşdür 751-ci Talas döyüşünü Ərəblərin irəliləməməsi, elə Ərəblərin tutmuş olduğu ərazilərdə qalması ilə kifayətlənməsini qeyd edirik. Yəni, Ərəblər bu döyüşdə qələbə qazanır bu Talas döyüşündə, Çin məğlub olur, lakin Ərəblər Çin üzərindən hücuma keçir. Və soruşa bilərsiniz ki, bəs həmin ərazi bu döyüşün nəticəsində ümumiyyətlə bölgəyə kim hakim olur? Bölgəyə Uyğurlar hakim olur və Uyğurlar bu dövrdə şimaldaydı Uyğurlar və Uyğurlar məhz bu Talas döyüşündən sonraki bu ərazilərə Uyğurlar sahib olur və digər ərazilərə də Uyğurlar sahib olur, yəni Çinlə Ərəblər üz-üzə gəlsə də Ərəblər qələbə qazanır, Çin üzərinə hücuma keçə bilmir, Uyğurlar həmin əraziləri ələ keçirirlər. Bu belə, yəni bu Uyğurların qələbəsi idi. Demək olar ki, döyüş Uyğurların qələbəsinə nəticələnir, amma baxmayaraq ki, Uyğurlar o müharibədə iştirak eləmirdilər. Abbasilərin hakimiyyəti dövründə paytaxt Bağdad şəhərində köçürülür. Məhz Bağdad şəhəri salınır, bugünkü İraqın ərazisində Bağdad və bundan sonra dövlət Abbasi Bağdad xilafəti adlanmağa başlandı. İndiyə qədər Əməvilər dövründə paytaxt Dəməşq idi, Abbasilər dövründə paytaxt Bağdada köçürülür. 762-ci ildə Bağdad şəhəri salınacaq və paytaxt ora köçürüləcək. Abbasilərin dövründə artıq xilafət zəifləməyə başlayır. Ərəb xilafətinə qarşı xalq çıxışları geniş miqyas alır. Məsələn, biri Xürrəmlər hərəkatı 778-837. Yəni bu arada Xürrəmlər hərəkatı xilafətin zəifləməsinə gətirib çıxarır və Abbasilər dövründə artıq xilafət parçalanmağa başlayır. Məsələn, xilafət 9-cu əsrdə parçalanır. Azərbaycanda Şirvanşahlar, Sacilər, Salarilər, Rəvvadilər, Şəddadilər dövləti. Mərkəzi Asiyada Qaraxani, Qəznəvi və digər ərazilərdə də xilafətin parçalanmasından sonra dövlətlər meydana gəlir. Amma burada bir məsələni qeyd edeyim. Xilafətdən ilk ayrılan ərazi Kordoba əmirliyidir. Mən qeyd elədiyim dövlətlər də o Xürrəmlər hərəkatından sonra 9-cu əsrdə xilafətin zəifləməsindən sonra xilafətdən ayrılan ərazilər idi. Sonuncu Abbasi hökmdarları türkləri vəzifəyə çox irəli çəkir və vəzifələrdə türklərdən istifadə edir. Məsələn, Xəlifə Mötəsimin dövründə türklər vəzifəyə çəkilir. Hətta Mötəsim belə deyək ki, qiyamların yatırılmasında türklərdən istifadə edir. Və bütün bunlar artıq xilafətin idarəçiliyində türk amilinin ön plana çıxmasına gətirib çıxarır. Və xilafətin dağılmasından sonra yaranan türk dövlətlərinin də yaranan dövlətlərin də əksəriyyətinin türk mənşəli olmasının səbəbi də buydu. Artıq xilafətin son dövründə türklər sarayda mühüm vəzifəni tuturdular. Məsələn, Əbu Sacd İbdad, Afşin, sonra digərlər, məsələn, Misirdə Tulunilər sülaləsinin əsasını qoyan Tulun və digərləri məhz Abbasilər dövründə mühüm vəzifəni tuturdular və türklər idilər. Və Abbasilər xilafətinin 1055-ci ildə Səlcuqlardan asılı vəziyyətə düşür və Səlcuqlardan asılı düşəndə Sultan Toğrul, yəni Səlcuq Sultanı Toğrul Bağdada daxil olur və 1055-ci ildə və Abbasilər Səlcuqlardan asılı düşür. Buna tarixdə deyirlər ki, xəlifənin əlindən dünyəvi hakimiyyət alınır, xəlifənin əlində ancaq dini hakimiyyət qalır.
Məs Sultan Toğrul Bağdadı tutanda xəlifəyə toxunmur, xəlifəni hörmətlə qarşılayır, hətta xəlifənin qızı ilə evlənir Sultan Toğrul və bununla da Abbasilər xilafətinin əlində yalnız dini hakimiyyət qalır. Dünyəvi hakimiyyət deyil. Dini hakimiyyət deyəndə nəyi nəzərdə tuturam? Fikir verin, bir sıra dövlətlər, müsəlman dövlətləri var ki, onların başçıları Sultan titulunu qəbul eləmək üçün Abbasi xəlifəsindən icazə alır. Məsələn, məsələn, Sultan Mahmud Qəznəvi, ona Sultan titulunu verən kim idi? Abbasi xəlifəsi. Məsələn, Sultan Toğrulun özünə Sultan titulunu verən kim idi? Abbasi xəlifəsi. Eyni zamanda, məsələn, Qızıl Arslanı, Atabəylər dövlətindən Qızıl Arslanı, xəlifə sultan titulunu verən kim idi? Xəlifə idi. Yəni Xristian dünyasında papanın, Roma papasının oynadığı rolu İslam dünyasında xəlifə oynayırdı. Məs bu baxımından xəlifənin dini hakimiyyətdə qalması önəmli idi. Məs Səlcuqlar Bağdadı tutanda da xəlifə dini hakimiyyətdə saxlanılır, dünyəvi hakimiyyət keçir Səlcuqların əlinə. 1055-ci ildə. Və Abbasi xilafətinin ümumilikdə süqutu isə 1258-ci ildə olur. 1258-ci ildə Hülakü xanın dəstələri Abbasilər arasında hücuma keçir və Bağdad tutulur. Hətta xəlifədən bütün xəzinələrin açarları alınır. Xəlifəni, sonuncu Bağdad xəlifəsini keçəyə bükürlər. Yəni və bütün Monqol qoşunu onun üstündən keçir və bu üsulla, yəni Monqollarda belə bir adət var idi, qan tökülmədən öldürmək. Məs bu Abbasonuncu Abbasi xəlifəsi də bu cür öldürülür və bununla da 1258-ci ildə xilafətin, ümumiyyətlə Abbasilərin də varlığına son qoyulur. Yəni və Abbasilər sülaləsi və onun tarixi tarixə qovuşur. Keçək Abbasilər dövründə vergi və torpaq mülkiyyət formalarına. Bunlara da diqqət etməliyik. Görək hansı vergilər var idi və hansı torpaq mülkiyyət formaları var idi. Onları qeyd edeyim. Vergilər və torpaq mülkiyyət formaları. Bunları bir-birindən qarışdırmamaq lazımdır. Yəni vergilərlə torpaq mülkiyyət formalarını bir-birindən qarışdırmamaq lazımdır. Vergi odur ki, əhalinin dövlətə ödədiyi vergi, torpaq odur ki, belə deyək də, daha anlaşılması üçün belə deyim, ayağımızın altındakı torpaq. Bu torpaq kimə aiddir? Bu nəzərdə tutulur. Hansı vergilər var idi? Cizyə var idi. Xərac var idi. Zəkat var idi. Xüms var idi. Fitrə var idi. Hansı torpaq mülkiyyət formaları var idi? Divan var idi. Divan. Mülk var idi. İqta. Və icma. Bu da torpaq mülkiyyət formaları. Əvvəlcə vergilərə baxaq. Cizyə qeyri-müsəlmanlar hərbi xidmət etmədiklərinə görə ödədikləri vergilər idi. Cizyə vergisi, can vergisi idi. Qeyri-müsəlmanlardan alınırdı. Hərbi xidmət etmədiklərinə görə ödəyirdilər. 16 yaşdan 60 yaşa qədər bütün kişilərdən alınırdı. Xərac torpaq vergisi idi, məhsulla alınırdı. Torpağın şəhərə yaxınlığı, uzağa, şəhərə yaxın və uzaqlığı, suvarma sistemi bu da nəzərə alınırdı xəracın alınmasında. Zəkat sənətkarlardan, tacirlərdən və ümumiyyətlə götürdükdə zəkat daşına bilməyən əmlakdan alınan vergi idi. Sənətkar, tacir, əsasən ödəyən təbəqə bunlar idi. Daşına bilməyən əmlakdan alınırdı zəkat vergisi. Xüms daşına bilən əmlakdan alınırdı. Xüms sözü, dişinin də saxlayın. Xüms, xəmsə, müxəmməz. Bunlar fleksiyə uğrayan sözlərdir. İndi üçüncü qruplar baxırsa, yəni ədəbiyyat oxuyanlar baxırsa bilər. Xəmsə beşlik deməkdir. Müxəmməz 5 misradan ibarət olan şeylə müxəmməz deyirlər. Xüms də 5-də 1 vergidir. Yəni bu ərəb dilinin qrammatikasına uyğun bir xüsusiyyətdir. Fleksiyaya uğrayıb, x, n, s samitləri vasitəsilə fleksiyaya uğrayıb bu sözlər yaranır. Bunu niyə yazdım? Yadınızda saxlayın ki, yəni eyni kökdən törəyən sözləri yadınızda saxlayın və xümsün 5-də 1 vergi olduğunu və daşına bilən əmlakdan alınan vergi olduğunu yadınızda saxlayın.
Fitrə Ramazan bayramı vaxtı varlılardan alınan vergi idi. Ümumiyyətlə onu qeyd edim ki, vergiləri ən çox Ərəb xilafətində varlılar ödəyirdi. Torpaq mülkiyyət formaları divan, dövlətə məxsus olan torpaqlar idi, gəlir birbaşa xəzinəyə daxil olurdu. Mülk, sahibi malik adlanırdı, irsi torpaqlar idi. Məsələn, Sasanilər dövründə buna biz dastaket deyirdik, amma Ərəblər dövründə mülk deyirdik. İqta xidmətlə bağlı verilən torpaqlar idi. İqta şərti xarakter daşıyırdı və xidmətlə bağlı verilirdi. Vəqf dini idarələrə, kilisələrə, məsidlərə, sinagoglara və s. aid olan torpaqlar idi və icarəyə verilə bilərdi. İcma cəmaatın istifadəsində olan, amma dövlətə məxsus olan torpaqlar idi. Bugünkü mövzumuz bu qədər. Ümid edirəm ki, Ərəb xilafəti haqqında lazım olan bütün məlumatları verə bildim. Sağ olun, gələn dərslərdə görüşək.